Demeler ki bizden bağlı şahitler dindirildi. Yani köməkçinin deməyindən dedi ki artık şahit məsələsi bizlə bitti. Şahitler ne ifade verirler? Şahitler demek əslində kimsenin adı çekilmir. Ama bir istintaq dövründə, prokuratoranın araştırması dövründə şablon verdikleri ifadeler tekrarlandı, adlar açıqlandı. Aslında o öz qüvvəsini itirmiş sayılır. Onu dedi ki, məhkəmə araşdırmadısa, məhkəmədə yalnız verdiyi ifadə təsdiq olunmalıdır. Dedi ki, heç mən burada oturmuyordum, heç kimi tanımıram. Ümumiyyətlə bu işlə bağlı heç kimi tanımıram. Onda bir vəkil bir sual verdi. Sual verəndən sonra hakim məcbur olub, istintaq dövründə verdiyi ifadələri oxuyanda, orada Baba Süleymanlının, Gündüzün, Asif Yusifinin adını çəkdi, İsmailin adını orada çəkir. Aslında da bunların heç birini tanımır. Bəs zərər çəkmişlər? Zərər çəkmişləri deyirəm elə. Yəni ki, dedilər ki, biz heç kimi tanımırıq. Mənim filan vaxtı daş gəlib filan yerə dəyib, bilmirəm, ağaçlıqdan atılırdı. Yəni bu formada... Hakimin xatırladı sənədləri. Onlar da baxırlar, sonra deyirlər, yox, bunlar tanımırıq. Yəni tamam absurd. Onların ancaq şablon ifadələrdir. Verdiyi ifadələrlə, istintaqa verdiyi ifadələrlə, məhkəmədə verdiyi ifadə zidiyyət təşkil edir. İndi hər şey boynlarına atırlar, biz əslində görməmişik, əslində bilmirik, biz əslində tanımırıq. Amma orada ifadələr də tam fərqlidir. Demek proses ne vaxta kaldı? Ayın 30'una. 30'u səhər saat 10'da. Yəqin ki polislərin də verilən bu bizim ittihamla qarşı məşqləri yaxşı keçməyib.